UNESCO Qərbi Azərbaycan icmasının müraciətinə rəsmi cavab verib. Təşkilatın məktubunda indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin vəziyyəti barədə icmanın qaldırdığı məsələnin UNESCO-nun mandatına birbaşa aid olduğu vurğulanıb. Bu məktub indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsi məsələsinin beynəlxalq gündəliyə gətirilməsi, bu sahədə praktik addımların atılması və beynəlxalq qaləmdə icmanın mötəbər tərəf müqabil kimi tanınması istiqamətində əhəmiyyətə malikdir. İcmanın məlumatında bildirildi ki, deyir ki, indi ki Ermənistanda Azərbaycan mədəniyyətinin dağıdılmasının dayandırılması və bərpa üçün UNESCO ilə dialoq və qarşılıqlı fəaliyyət davam etdiriləcək.